Salam, biologiya müəllimi Leyla İsmailova. Hər birimiz yazın ilk aylarında havada uçan sarımtıl tozları müşahidə etmişik. Bu tozlar daha çox iri şam ağaclarının olduğu ərazilərdə müşahidə olunur. Sizcə bu tozları yaradan nədir? Havada uçan bu tozlar şam ağaclarının erkəkçikləridir. Şam ağacı çılpaq toxumlar şöbəsinə aid bitkidir. Bugünkü dərsimizin mövzusu çılpaq toxumlular şöbəsi, çılpaq toxumluların çoxalması və əhəmiyyətidir. Çılpaq toxumlu bitkilər, ali sporlu bitkilərdən toxumla çoxalmaları, örtülü toxumlu bitkilərdən isə meyvə əmələ gətirməmələri ilə fərqlənirlər. Onlar kol, ağac bitkiləri olub, soyuq və mülayim iqlimli ölkələrdə, yüksək dağlarda yayılır və həmişə yaşıl, meşələr əmələ gətirirlər. Yarpaqları şam ağacında nazik iynə şəkilli və ya sərv və tuya ağacında pulcuq şəkilli, ginko ağacında enli yarpaqlıdır. Onların iki cür generativ orqanı, qoza və toxumu olur. Qoza təkamül prosesində şəklini dəyişmiş zoğdur. Qozalarda toxumlar yetişir. Toxumlar qoza pulcuqlarında çılpaq yerləşdiyinə görə çılpaq toxumlular adlandırılır. Bir evli bitkilər olan çılpaq toxumlularda toxum külək vasitəsilə çarpaz tozlanma və mayalanma getdikdən sonra əmələ gəlir. Mayalanma su mühitindən asılı deyil. Toxum yumurtacığın inkişafından əmələ gəlir. Onların toxumlarında Rüşeym ehtiyat qida maddəsi ilə təmin olunur və əlverişsiz şəraitdən toxum qabığı ilə mühafizə edilir. Bu da bitkilərin quru mühitinə daha yaxşı uyğunlaşmasına və geniş yayılmasına şərait yaratmışdır. Çılpaq toxumluların nümayəndələrinə adi şam, qara şam, eldar şamı, sibir şamı, qara çöhrə, ardırc, sərv və digər bitkilər aiddir. Adi şam quraqlığa davamlıdır. Gövdəsindəki qısa zoğlar üzərində iynə şəkilli yarpaqları cüt-cüt yerləşir. Onlara iynə yarpaqlılar adı yarpaqlarının formasına görə verilmişdir. Yarpaqlar xaricdən möhkəm dəriciklə örtülmüşdür. Dəricikdə ağızcıqların sayı az olduğundan suyu qənaətlə buxarlandırır. Yeni yarpaqlar cavan budaqların lap uç hissəsində əmələ gəlir. Yarpaqları 2-3 il yaşayır, sonra quruyub tökülür. Onlar həmişə yaşıl bitkilərdir. Torpağın münbitliyinə və rütubətinə az tələbkardır. Şamlarda kök sistemi yaxşı inkişaf etmiş olduğundan, kökü torpağın dərinliyinə gedir. Bitkini tələb olunan miqdarda su və mineral maddələrlə təmin edir. Qumlu, bataqlıq və çürüntüsü az olan torpaqlarda bitə bilir. Ona görə də qumlu torpaqların bərkidilməsində şam ağacları ən əlverişli bitkilərdir. Şam ağacı işıq sevəndir. Sıx ot bitən yerlərdə onların toxumları cücərib inkişaf edə bilmir. Meşədə bitən şam ağacının gövdəsi dik qalxır, çətiri təpə hissəsində olur. Gövdənin aşağı hissəsində olan budaqlar kölgəyə davam gətirməyərək quruyur. Onlar düz qalxan, hündür gövdəli ağaclardan ibarət gözəl meşələr əmələ gətirir. Şam ağacları 400 il və daha çox yaşayır. Adi küknar kölgəyə davamlı və rütubət sevəndir. İynə şəkilli yarpaqları adi şam yarpaqlarından qısa olur. 5-7 il yaşayır. Əsasən qida maddələri ilə zəngin olan torpaqlarda bitir. Onun kökü torpağın dərinliyinə getmir. Yan kökləri torpağın üst qatlarına yayılır. Ona görə meşə kənarında bitən küknar ağacları şiddətli külək olduqda tez yıxılır. Eldar şamı quraqlığa dözümlüdür. Torpağın münbütlüyünə tələbkar deyil. Adi şamdan fərqli olaraq qollu budaqlı və iynə yarpaqları 2-3 dəfə uzundur. Azərbaycanda küçə və parkların yaşıllaşdırılmasında
geniş istifadə edilir. Hazırda çılpaq toxumlulardan qara çöhrə, eldar şamı, qarmaqvari şam və ardıcın bəzi növləri qırmızı kitaba salınmışdır. Eldar şamı yalnız respublikamızda bitdiyi üçün endemik bitkidir. Onların qorunması və çoxaldılmasına diqqət yetirmək lazımdır. Çılpaq toxumların toxumları necə yayılır və onların yayılması üçün hansı uyğunlaşmalar yaranmışdır? Gəlin çılpaq toxumların inkişaf dövriyyəsi ilə tanış olaq. Məsələn, şam ağacının çoxalması belə baş verir. Yazda bir evli bitki olan şam ağacının cavan budaqlarında iki cür dişi və erkək qoza yetişir. Cavan və nisbətən uzun budaqların ucunda qırmızımtıl rəngdə dişi qozalar tək-tək yerləşir. Cavan zoğların dibində sıx qrup halında yaşılımtıl, sarı rəngli erkək qozacıqlar əmələ gəlir. Hər qozacıq bulcuqlardan təşkil olunmuşdur. Hər bulcuqda 2 ədəd tozcuq kisəsi olur. Tozcuqda 2 hava qovuqcuğu olur. Onların sayəsində yetişmiş tozcuqlar külək vasitəsilə dişi qozalarda olan yumurtacıqların üzərinə düşür. Dişi qozaların hər pulcuğu üzərində 2 yumurtacıq olur. Dişicik yoxdur. Yumurtacıqlar dişiciyin yumurtalığında deyil, açıqda yerləşir. Onlar örtülü deyil, çılpaqdır. Tozlanma zamanı tozcuq birbaşa yumurtacığın üzərinə düşür. Tozlanmadan sonra dişi qozanın pulcuqları qapanır və qatran vasitəsilə bir-birinə yapışır. Tozlanma getmiş qırmızımtıl qozalar böyüyür və yaşıllaşır. Tozlanmada müəyyən müddət keçdikdən sonra mayalanma baş verir. Mayalanma örtülmüş qozaların yumurtacığında gedir. Bir yumurta hüceyrə və spermi iştirak edir. Yaranan zigotdan rüşeym inkişaf edir. Qozalar yetişdikdə qonur rəng alır. Yetişmiş qozaların pulcuqları aralandıqda onun içərisindən pərdəvari qanatçığa malik toxumlar tökülür. Onlar külək vasitəsilə yayılır və əlverişli şəraitdə cücərərək yeni bitkiyə başlanğıc verirlər. Mövsümdən asılı olaraq uzun budaqların ucunda tək-tək yerləşən 3 cür dişi qoza müşahidə etmək olar. Xırda qırmızımtıl qoza 1-ci ilin yayında tozlanma gedir. Bir qədər iri yaşıl qoza 2-ci ilin yayında mayalanma gedir. Biraz daha iri qonur qoza 2-ci qışın sonunda toxumların yetişməsi gedir. Şam ağacının yetişmiş toxumu qabıqdan, endospermdən, ehtiyat qida maddələri və rüşeymdən ibarətdir. Rüşeym kökçük, gövdəcik və 6 ləpə yarpağından ibarət olur. Əmələ gələn 6 ləpəli rüşeym hər iki fərdin, erkək və dişi əlamətini daşıdığı halda endosperm yalnız dişi fərdin xüsusiyyətini daşıyır və haploid xromosom dəstinə malikdir. Yumurtacığın divarından inkişaf etdiyinə görə toxum qabığı da dişi fərdin xüsusiyyətini daşıyır, lakin diploid xromosom dəstinə malikdir. Çılpaq toxumların əhəmiyyəti. Digər bitkilər kimi çılpaq toxumlularda fotosintez prosesində üzvi maddə yaradır, karbon qazını udur və ətraf mühiti oksigenlə zənginləşdirir. Şam meşəsinin havası azonla zəngin olduğu üçün burada ağciyər xəstəliyi olan adamlar özlərini çox yaxşı hiss edirlər. Havadakı bakteriyaları məhv edən xüsusi maddələr, fitonsitlər ifraz edir. Çılpaq toxumların əksəriyyətində kök sistemi yaxşı inkişaf etdiyi üçün torpaqların eroziyadan qorunmasında geniş istifadə edilir. Çılpaq toxumlulardan xam mal kimi də istifadə olunur. Onlar tikinti materialı kimi işlədilir. Gövdələrindən kimyəvi üsulla süni ipək, kağız, müxtəlif laklar, sabun istehsal olunur. Şam, küknar ağaclarının yarpaqları, C vitamini, şəkər və s. maddələrlə zəngindir. Sibir şamının toxumundan isə yağ alınır. Beləliklə, bugünkü dərsimiz sona çatdı.
Gələn dərslərimizdə görüşənədək. Sağ olun.